İyulun 9-unda Milli Büdcə Qrupu Sizin Pulunuz, Sizin Gələcəyiniz layihəsi çərçivəsində İctimai Büdcə Əməkdaşlığı Konferansı keçirib. Hökumət və vətəndaş cəmiyyəti arasında İctimai Əməkdaşlıq Platformasının yaradılmasına həsr olunan tədbirdə yerli QHT-lər, Bakıda fəaliyyət göstərən beynəlxalq təşkilatların və diplomatik korpusun təmsilçiləri, KİV nümayəndələri və müstəqil ekspertlər iştirak edib. Konfransda dövlət maliyyəsinin idarə olunması və qərarların qəbulunda vətəndaş cəmiyyətinin rolunu gücləndirməkdən danışılıb. Məqsəd İctimai Tərəfdaşlıq Platforması şəbəkəsi vasitəsilə vətəndaş cəmiyyətinin QHT və KİV-lərinin dövlət büdcəsi ilə bağlı qərarların qəbulu və ictimai nəzarətin təşkili prosesinə cəlb etməkdir. Tədbirdə Rasional İnkişaf Uğrunda Qadın Assosiasiyasının rəhbəri Şəhla İsmayılova çıxış edərək qadın hüquqlarının qorunmasının vacibliyi haqqında danışıb. Artıq həmin mənsizlik dərcinin işləməsi deməkdir.